Salam əziz tələbələr və ADO TV izləyiciləri. Xoş gördük hər birinizi. Mən Qulubəyeva Məhbubə Ədil qızı, Baytarlıq Təbabəti və Zoomərcilik Fakültəsinin Heyvandarlıq və Balıq Məhsulları İstehsal Texnologiyası Kafedrasının müəllimi, kənd təsərrüfat heyvanlarının yetişdirilməsi fənnindən birinci kurslu texnik tələbələrinə kənd təsərrüfat heyvanlarının konstitusiyası, eksteriyeri və interiyeri mövzusunda mühazirə söyləyəcəm. Mühazirənin planına gəldikdə isə konstitusiya haqqında anlayış, ikinci konstitusiyanın tipləri, üçüncü kondisiya haqqında anlayış və tipləri, dördüncü eksteriyer haqqında anlayış və eksteriyeri görə qiymətləndirmə üsulları, beşinci interiyer haqqında anlayış. Mühazirə tərtib olunarkən əsasən aşağıdakı ədəbiyyat siyahlarından istifadə olunmuşdur. Əvvəlcə onu qeyd etmək istəyirəm ki, kənd təsərrüfat heyvanlarının yetişdirilməsi elmi ev heyvanlarının keyfiyyətinin yaxşılaşdırılması, miqdarının artılması, mövcud cinslərin yaxşılaşdırılması, təkmilləşdirilməsi, yeni yüksək məhsulda cinslərin yaradılması və damazlıq işinin nəzəri əsasının işlənib hazırlanmasını və ayrı-ayrı növlərdən olan heyvanların tarixi əhəmiyyətini nəzərə alaraq onların gen fondunun qorunub saxlanması ilə məşğul olur. Bu elm ontogenizdə və filogenizdə ev heyvanlarının təkmilləşdirilməsini idarə edir. Kənd təsərrüfat heyvanlarının yetişdirilməsində məqsəd əhalinin yeyinti məhsuluna, yüngül və yeyinti sənayesinin isə xam malı olan tələbatını ödəməkdən ibarətdir. Heyvandarlıq, istifadəlik və damazlıq sahələrə ayrılır. İstifadəlik heyvandarlıqda başlıca məqsəd daha az vəsait və zəhmət sərf etməklə daha çox və yüksək keyfiyyətli məhsul əldə etməkdən ibarətdir. Damazlıq heyvandarlıqda başlıca məqsəd isə mövcud cinsləri təkmilləşdirmək, yeni cinslər yaratmaq və istifadəlik və damazlıq sürülərini bərpa etmək üçün yeni yüksək məhsulda heyvanlar yetişdirməkdən ibarətdir. Kənd təsərrüfat heyvanlarının baş hesabı ilə sayını və məhsuldarlığını artırmaq üçün möhkəm yem bazası yaratmaq, damazlıq işini yaxşılaşdırmaq, mövcud cinsləri yaxşılaşdırmaqdan ibarətdir. Ölkəmizdə əsasən qara mal, camış, zebu, qoyun, at, keçi, dəvə, dovşan, qoyun, xəzdərli vəhşi heyvanlar, qaz, ördək, hündüşka, xəzdərli vəhşi heyvanlar o cümlədən bal arısı və ipək qurdu yetişdirilir. Konstitusiyaya gəldikdə isə konstitusiya Yunan sözündən götürülməklə quruluş vəziyyət bütövlük deməkdir. Bu biologiya islah elmi ədəbiyyatda ilk dəfə eramızdan əvvəl Yunan filosofu Xenofon, daha sonra isə Hipokrat tərəfindən öyrənilmişdir. Hipokrat görmüşdür ki, eyni şəraitdə, eyni xəstəliyə ayrı-ayrı fərqlər insanların müxtəlif cür təsir göstərir. O, bunun səbəbini onların orqanizminin ayrı-ayrı quruluşa malik olması ilə əlaqələndirdi. Bu baxımdan o insanlarda yaxşı, pis, quru, nəm, bərk, boş, gücü, zəif kimi konstitusiya tiplərini aid etdi. Ağabəylinin fikrincə konstitusiya terminin ilkin mənası ayrı-ayrı hissələrdən vahid bütövlük yaratmaq deməkdir. O gün qeyd edir ki, zootexnikada konstitusiya orqanizmdə ayrı-ayrı hüceyrə, toxuma, orqanların ümumi əlaqəsi və bütövlüyü deməkdir. Konstitusiya haqqında sonralar humoral nəzərə meydana gəlibdir. Bu da bizim eranın 130-201-ci illərində Galen tərəfindən müəyyən olmuşdur. Galen eyni zamanda xarici görünüş, habitus, xəstəliklərə meyil fikrini irəli sürmüşdür. Hipokratın bu fikrindən sonra Pavlov heyvanlarda məhsuldarlıq, ontogenezlə əlaqədar olaraq sangvinik, flegmatik, xolerik, melanxolik tipləri yaratmışdır. Belə ki, güclü, müvazinətli, çevik tip sangvinik, güclü, müvazinətli, zəif tip flegmatik, flegmatik, güclü, müvazinətsiz, qıtız qıcıqlanan, tormozlanması zəif olan tip isə melanxolik temperamentə xasdır. Pavlov çox vaxt bunu hövsələsiz tip adlandırmışdır. Sinir sistemi zəif, tormozlanması üstün olan tip isə melanxolik temperamentə xasdır. Heyvanların məhsuldarlığı temperamentlə əlaqədardır. Belə ki, İsveçrə alimi Düz orqanizmdə gedən oksidaşma prosesinin səviyyəsinə fransız təbibi Sigonun insanlarda bəxş etdiyi tənəffüs, həzm, əzələ, beyin tiplərini əsaslanaraq heyvanlarda 3 konstitusiya tipi aid etmişdir. Bunlardan tənəffüs, həzm, bir də ki qarışıqdır. Tənəffüs tipə malik olan heyvanlarda elə bir ki, bunların gövdəsinin
ensizliyi, gövdə quruluşunun quruluğu, gövdə quruluşunun quruluğu və yüksək səviyyəli maddələrin mübadiləsinə malik olması ilə səciyyələnir. Həzm tipində isə bunların gövdəsi dərin, enli olur və bir də ki, bunlarda maddələrin mübadiləsi zəif gedir. Qarışıq tipdə hər iki tip arasında aralıq mövqeyi tutur. Düz bu tipləri müəyyən etmək üçün zootexniyada fəqərə və sonuncu qabırğanın əmələ gətirdiyi bucağı ölçməyi təklif etmişdir. Bu bucaq zootexniyada düz bucağı adlanır. Belə ki, bu tənəffüs tipli heyvanlarda 104 dərəcə, həzm tipli heyvanlarda 100 dərəcə, qarışıq tipli heyvanlarda 118 dərəcə, camışlarda isə 134 dərəcə təşkil edir. Belə ki, Kuleşovun təsnifatının heyvandarlıq praktikasında çox böyük əhəmiyyəti vardır. Belə ki, o apardığı tədqiqatlara əsaslanaraq heyvanlarda 4 konstitusiya tipini müəyyən etmişdir. Birinci, kobud tip. Bu kobud tipə daxil olan heyvanlarda sümük kobud qalın, gövdəsi isə qüvvəli olur. Belə heyvanlar süd istehsalına yaramır, ancaq bunlara iş heyvanları və qaba yunlu qoyunlar aid edilir. Zərif tipə malik olan heyvanlarda isə özlərinin gövdəsinin ensizliyi, gövdə quruluşunun quruluğu, dərisinin nazikliyi, sümüklərinin zəif inkişaf etməsi və yüksək səviyyəli maddələr mübadiləsinə malik olmaları ilə səciyyələnir. Bu tipət əsasən südlük qaramal və camışlar, zərif yunlu qoyunlar, minik yatları və yumurtalıq istiqamətli toyuqlar aid edilmişdir. Bərk tipi bu heyvanlarda sümük möhkəm, daxili orqanlar və əzələ yaxşı inkişaf etmişdir. Dəri sıx möhkəm olur, onlarda maddələr mübadiləsi intensiv gedir və ən məhsulda cins hesab edilir. Belə ki, bunlara da ətlik südlük, qaramal, yəni qarışıq məhsulda, yəni ətlik südlük və yaxud da ki, ətlik yumlu qoyunlar aid edilir. Boş tipə malik olan heyvanların isə gövdəsi dərin olur. Bunların əzələsi yaxşı inkişaf etməsi, dərinin qalınlığı, daxili orqanların nisbətən normal böyüməsi və zəif maddələrin mübadiləsinə malik olması ilə səciyyələnir. Buradakı əsasən ətli qaramal və camışlar, pilik donuzlar, ağır qoşqu atları daxil edilmişdir. Belə ki, Kuleşov qoyunlarda tədqiqat apararaq müəyyən etmişdir ki, qoyunlarda orqan və toxmaların bir-birlə əlaqəsi müxtəlifdir. Belə ki, bu, buradan göstərmişdir ki, ətlik tip qoyunlarda dəri altı piy və əzələ toxmaları güclü, dəri və sümük toxmaları həmçinin daxili orqanla zəif inkişaf etmişdir. Yumlu qoyunlarda isə biz görürük ki, dərinin, sümüklərin, daxili orqanların il boyu davam edən otlaq şəraitinin tələblərinə orqanizmin uyğunlaşma məcburiyyəti ilə əlaqədərdir. Südlük qoyunlarda daxili orqanlar güclü, dəri altı birləşdirici toxma isə bir qədər zəif inkişaf etmişdir. Heyvanların konstitusiya tipi onların məhsuldarlıq tipi ilə bağlıdır. Və belə ki, daha yüksək məhsuldarlığa malik inəklərdə ürəyin, ağciyərin, mədə və bağırsaqların çəkisi nisbətən aşağı məhsuldar inəklərdə olduğuna nisbətən yüksəkdir. Elə ki, kət təsərrüfat heyvanlarının konstitusiyasına bir sıra amillər təsir göstərir. Bunlardan fərdi inkişafdır, irsi xüsusiyyətdir, yemləmə, saxlama, məşq, aşağı temperatur və s. konstitusiyanın tiplərinə təsir edir. Kət təsərrüfat heyvanlarının kondisiyası. Kondisiya nədir? Kondisiyanın heyvanın köklük dərəcəsi və təsərrüfatın istiqaməti ilə əlaqədar olaraq ümumi fizioloji vəziyyətinə deyilir. Bu da yemləmə, saxlama, istifadəlik xüsusiyyəti ilə əlaqəlidir. Belə ki, kondisiyanın aşağıdakı növləri vardır. Zavod kondisiya, sərgi kondisiyası, məşq kondisiyası, işlək kondisiyası və bir də kökəlmə kondisiyası. Zavod kondisiyasına malik olan heyvanlardan əsasən bunlar kök olmur, onlar çevik və enerjili olurlar. Belə heyvanlara yemləri zəngin mineral maddələr, vitaminlərlə təşkil olunmalıdır. Belə ki, bu heyvanlar ancaq yüngül işdə istifadə olunmalıdır. Sərgi kondisiyasına gəldikdə isə
Biz sərgi kondisiyasına malik olan heyvanlarda isə buna sırf köklük üçün nəzərdə köklük olar. Sırf belə heyvanlar məşq nümayiş üçün nəzərdə tutulub. Belə ki bu heyvanlar bol yemlənməli, bunlara yaxşı qulluq edilməli, təmizlənməli, çimizdirilməli və nümayiş üçün nəzərdə tutulmalıdır. Belə ki nümayiş üçün nəzərdə tutulmalıdır. Belə ki kondisiya normal olduqda bu heyvanlar sərgi üçün çıxarılır. Sonra gəl işlək kondisiyası. İşlək kondisiyasında əzələ möhkəm və sümüklər inkişaflı olurlar. Cıdır kondisiyasına gəldikdə isə burada heyvanların bədənində artıq və yağ və pi su olmamalıdır. Belə ki, bədən quru quruluşa malik olmalıdır. Bu heyvanlar yəni hər gün cıdır meydanlarında çapdırırlar ki, bədən xüsusi formada olsun. Bordaq kondisiyası və yaxud da ki, kökəlmə kondisiyası. Bu da ki, kökəlmə kondisiyası burada əsas köklük rol oynayır. Belə heyvanlara qüvvəli yemlər verirlər və az gəzdirirlər ki, heyvan yaxşı köklük dərəcəsinə malik olsun. Belə ki, biz burada görürük ki, ana köklük, donuzların köklük dərəcəsi siniflərə bölünür və onun əsasında təyin edilir. Ana donuzlar doğmamışdan qabaq optimal kondisiyaya malik olmalıdır. Belə ki, 3-cü, 4-cü sinifə aid olan donuzların yaxşı köklük dərəcəsinə malikdirlər. Burada dər altı piyin qalınlığı 13-20 mm, 23 mm olmalıdır. Belə ki, siniflərə görə ana donuzların köklük dərəcəsinə bölünməsinə görə gəldikdə görürük ki, 1-ci sinifə baxanda görürük ki, simlər çıxıntılıdır, qabırqalar görsənir, quyruğun ətrafında və dal böyük boşluqlar sallaqdır. 2-ci sinifdə isə sinif qabırqalar yüngül şəkildə gizlidir, bir neçə fərqlərə sümükləri çıxıntılıdır. Dal böyür boşluqları sallaqdır. 3-cü sinifdə isə sümüklər görsənmir, qabırqalar əllə hiss edilir, fəqərə sümüklərinin çiyin hündürlüyündə görünür. 4-cü sinifdə isə əllə basarkən sümüklər barmaqlar altında hiss edilir, dal böyür boşluqlar sallaq deyildir. 5-ci sinifdə isə sümüklər əllə hiss edilmir, quyruq ətrafı piy, və pi qatı ilə bağlanıb dal böyür boşluqlara sallaq olur. 6-cı sinifdə sümüklər əllə hiss edilmir, quyruq ətrafı və bel hissəsi pi qatı ilə bağlanıbdır. Belə ki, indi isə biz keçək eksteriyerə. Eksteriyer nədir? Eksteriyer heyvanın xarici quruluşu və bədən xarici görünüşü və bədən quruluşu formasında işlərdir. Eksteriyer yemləmə, saxlama, maddələr mübadiləsi və sinir sistemi vasarənin təsirlə formalaşır. Eksteriyer fransız sözü olub, xarici quruluş görünüş mənasında işlədilir. Belə ki, eksteriyer haqqında təlim ilk dəfə 1768-ci ildə Atların eksteriyeri kitabı dərc olunduqdan sonra yarandı. Belə ki, eksteriyerə görə heyvanın cinsini, cinsiyyətini, yaşını, məhsuldarlıq istiqamətini müəyyən etmək olar. Belə ki, eksteriyerə görə heyvanı qiymətləndirdikdə onun cinsi, fərdi xüsusiyyəti, yaşı, sağlamlığı, kondisiyası, konstitusiyası bu və digər məhsuldarlıq istiqaməti nəzərə alınmalıdır. Belə ki, biz buradan görürük ki, biz bu sistemdə həm ətlik heyvan görürük, həm də ki, südlük heyvan görürük. Ətlik heyvana biz fikir verdikdə görürük ki, bunun gövdəsi dərindir, enlidir. Bunlarda arxa enli və düz və ayaqları kiçik şaqlüdür, başı kiçik enlidir, buynuzları isə uzun və nazikdir. Biz buradan görürük ki, ətlik malın bədəni düzbucaqlı polipet şəklindədir. Südlük malı isə biz görəndə görürük ki, südlük malda arxa nahiyə, ön nahiyə nisbətən yaxşı inkişaf edibdir. Bunlarda gövdəsinin ensizliyi, gövdə quruluşunun quruluğu ilə müəyyən edilir. Ətlik maldan südlük malı müqayisə edəndə görürük ki, ətlik malda ətraflar südlük mala nisbətən kiçikdir və bunların südlük malında başı nazik, uzun formadadır və biz burada da görürük ki, südlük malın bədəni üçbucaq şəklindədir. Eksteriyerə görə belə ki,
eksteriyere göre qiymətləndirdikdə biz əsasən 3 üsuldan istifadə edilir. Birinci somatoskopiya üsulu, ikinci somatometriya üsulu, üçüncü somatografiya üsulu. Somatoskopiya üsulu nədir? Somatoskopiya üsulu heyvanı gözə yarı qiymətləndirməkdir. Və bu gözə yarı qiymətləndirməkdə yəni ki, heyvanı təyin edən mütəxəssis çox təcrübəli olmalıdır. Belə ki, heyvanı gözə yarı qiymətləndirdikdə onun başı, boynu, bədən cüdovu, beli, arxası, yelini və sərələri nəzərə alınmalıdır. Belə ki, heyvanın bədəninin ayrı-ayrı hissələrinin statlar deyilir. Belə ki, qiymətləndirmə başdan başlayır və ətraflarda qiymətləndirilir. Belə ki, somatoskopiya üsuluna görə heyvanları qiymətləndirdikdə, yəni seçərkən, orada olan qüsurlar da nəzərə alınır. Belə ki, qara malın eksteriyeri əsasən başdan başlayır və ətraflarda qurtarır. Biz burada elə bir ki, görürük, inəyin bədən statlarını görürük. Belə ki, bayaq qeyd edəndiyimiz kimi, qara malın eksteriyeri başdan başlayır. Belə ki, başı təsvir edərkən onun böyüklüyü, kiçikliyi, yandan görünüşü, buynuzların, gözün, diş sisteminin forma və quruluşu müəyyən edilir. Belə ki, heyvanın başına görə, başa görə heyvanın cinsini, məhsuldarlıq istiqamətini, konstitusiya tipini müəyyən etmək olar. Belə ki, südlük malın başı nazik, uzun, ətlik malın başı isə enli və kiçikdir. İri başlıq adətən kobud konstitusiya tipinə malik olan heyvanlara aid edilmişdir. Belə ki, boyun qiymətləndirilməsinə gəldikdə isə boyun əsasən qiymətləndirilməsində burada boyunun yoğunluğuna, nazikliyinə, uzunluğuna fikir verilir. Belə ki, boyunun uzunluğu cidov hündürlüyünün 27-30% təşkil edirsə, bu normal boyun sayılır. Belə ki, südlük malın boynu uca, düz olmaqla dərlərinin qırışlı olması ilə səciyyələnir. Belə ki, biz gəldik cidovluğa. Cidovluq nədir? Cidovluq heyvanın ən hündür nahiyəsidir, bədənin ən hündür nahiyəsidir. Belə ki, bu südlük malda uca, düz olmaqla bəzən zəif əzələli cidovluğa da malik olurlar. Ətlik malda isə cidovluq düz enli olur və bəzən də əzələlərdə haçalaşmış cidovluğa rast gəlmək olur. Döş qəfəsinə gəldikdə isə burada orqanizm üçün həyatı əhəmiyyətə malik olan ürək və ağciyər yerləşir. Belə ki, sağlam və məhsuldar tipli heyvanlarda ürək, belə ki, döşün dərinliyi cidov hündürlüyünün 50%-ni təşkil edərsə, bu normal döş sayılır. Belə ki, südlük malın döş hissəsi nazik və sıxılmışdır. Biz belə gəldikdə, belin isə enli və düz olması normal sayılır. Arxa isə qısa, enli və düz olarsa, bu onun möhkün konstitusiya tipinə malik olmasını göstərir. Belə ki, eksteriyeri qiymətləndirdikdə ətrafların duruluşuna da fikir vermək lazımdır. Belə ki, heyvanlar pəyə şəraitində və yaxud da ki, sahədə gəzdirilərkən onlar ayaq üstə dayanır və yaxud da ki, gəzintidən istifadə edirlər. Ona görə də bu ətrafların quruluşuna fikir verilməlidir. Eksteriyeri görə ətrafları qiymətləndirdikdə onların sümüyünün inkişafına, sümük və vətərlərin möhkəmliyinə və dırnaqların bərkliyinə fikir vermək lazımdır. Biz belə ki, eksteriyeri qiymətləndirməkdə yelin də böyük rolu vardır. Belə ki, yelin südlük maldarlıqda əsas eksteriyer hissələrindən biri hesab olunur. Belə ki, yelin forması ilə həmin heyvanın süd məhsuldarlığı arasında müəyyən əlaqədarlıq vardır. Belə ki, inəklərdə ləyən varı, kəsa varı, dəyirmi və keçi yelinə bənzər formalar vardır. Və biz burada görürük ki, yelin qarın altında birləşməsi sxemini gördükdə hiss edirik ki, yəni ləyənvari yelinlər böyük sahədə bərk birləşib, ön hissəsi qarın altına keçir. İkinci dəyirin kəsavari yelin formasında isə nisbətən az bərkliyi və birləşdiyi sahə ilə səciyyələnir. Qarın altında birləşən yerdə düzbucaqlı şəklindədir. Dəyirmi yerinə bənzər formada isə bir az sallaqdır. Qarın altına birləşən yerin əsası gözə çarpır.
Burada isə keçi yerinə bənzər formalarda isə görürük ki, sallaqdır. Əmcəklərin duruluşuna gəldikdə isə əmcəklər belə ki, burada görürük ki, enli təxminən kvadrat şəkilli bunlar düzgündür. Burada ön enli, arxa isə yaxın bunlar qüsurdur. Sağ və sol bir-birinə yaxın, lakin ön və arxa enlidir. Bir-birinə yaxın qüsurdur. Belə ki, yerlilər, yerin elə bir ki, 6-10 cm uzunluqda olan əmcəklər sağ maqregatının təkanlarına çox uyğun gəlir. Diametri 2 cm-dən az və ya çox, uzunluğu göstərilən, yəni 6-10 cm-dən çox və ya az olan əmcəklər maşına sağma yararsızdır. İnəklərin maşınla sağma yararlı olmasını qiymətləndirdikdə yelin indeksini təyin edirlər. Yelin indeksi yelin ön paylarında olan südün miqdarının, ümumi südə olan miqdarının nisbətinin fazla ifadəsinə gəlir. Bu indeks 50 olduqda çox yaxşı hal sayılır. Belə ki, biz burada cinsiyyət orqanları da, belə ki, eksteriyeri qiymətləndirdikdə cinsiyyət orqanlarının da rolu vardır. Belə ki, bunlar doğub törəmənin, xüsusən də nəsil artımının əsasını təşkil etməklə həm atalarda, həm törədicilərdə, həm də analarda normal sayılır. Dəri və tük örtüyünə gəldikdə isə bunlar orqanizmdə xarici mühit arasında aralıq mövqü tutur. Dəri orqanizmi xarici mühit amillərindən qorumaqla mübadilə məhsulların da itkisinin qarşısını alır. Onun səthi və böyüklüyü, çəkisi heyvanın növündən, cinsindən, canlı kütləsindən, yaşından, coğrafi şəraitindən, yeməmə səviyyəsindən və s.lərdən asılıdır. Belə ki, qara malın düzgün bədən quruluşunun əlamətləri aşağıdakılardır. Belə ki, bədən quruluşunun mütənasibliyi, dərin və geniş döş qəfəsi, möhkəm yaxşı inkişaf etmiş sümük və oynaq birləşmələri, tük örtüyünün yumuşaq olması, heyvanın sağlamlığı və yumrahlığı barədə ümumi təsərrüfat. Belə ki, biz qeyd elədik ki, yuxarıda qeyd elədik ki, eksteriyeri qiymətləndirdikdə biz orada olan qüsurlar da ayırt edə bilirik. Belə ki, eksteriyerdə əsasən burada görürük 1, 2, 3 qoyunda, qara malda, donuzda başın həddən artıq inkişafını görürük. Burada inəkdə, donuzda kobud başlılıq görürük, inəkdə buğa başlılığı görürük. Yuxarıda qeyd etdiyimiz kimi bel düz enli olarsa bu normal sayılır. Lakin biz burada həm qara malda, həm də atda görürük ki, bel sivridir. Bu da onlardan nöqsan sayılır. Arxa ətrafların duruş qüsurlarına gəldikdə isə biz qeyd elədik ki, ətraflar yəni düzgün duruşda olmalıdır. Belə ki, bəzən biz hər hansısa bir naxırda X varlıq, qılınç varlıq, filayaqlıq olan heyvanlara da rast gəlinir. Lakin əgər naxırda belə heyvan varsa, bu heyvanlar naxırdan çıxış edilməlidir. Və qoyunda ön ətrafların bir-birinə yaxın duruşu qüsurdur. Qara malda ensiz sinə və ön ətrafları bir-birinə yaxın duruşu qüsurdur. Atlarda ensiz döş qəfəsi və ön ətrafların aralı duruşu qüsurdur. Belə ki, qara malı qiymətləndirdikdə 10 bal ilə qiymətləndirilir və burada qiymətləndirdikdə 10 bal ilə qiymətləndirilir. Ümumi görünüşünə 3 bal, yelinin formasına 5 bal, qabaq və arxa ətraflar isə 2 bal ilə qiymətləndirilir. Demək, qara mal 10 bal ilə qiymətləndirilir. Atların eksteriyerinə gəldikdə isə atları eksteriyerə görə qiymətləndirdikdə bütün göstəricilər 3 əsas qrupa bölünür. Birinci baş, boyun, gövdə, ikinci ətraflar, üçüncü isə ümumi görünüş, nə görünüşə fikir verilir. Atların qoyunların eksteriyerinə gəldikdə isə qoyunların eksteriyerini təsvir olunarkən onun buynuzluğu, başın ölçüsü və forması, onun dolğunluğu, boyunun uzunluğu, eni və onun üzərində dərinin qırışları, cido hündürlüyü və uzunluğu, kürəyin forması, döşün dərinliyi və eni, arxanın inkişafı, ətrafların qoyuluşu, dərinin qırışlığı və s. ilə qiymətləndirilir. Belə ki, Respublikamızda ilk dəfə olaraq qaba və yarım qaba qoyunların eksteriyerinin qiymətləndirilməsi Profesor Qəmbər Abdullayev və Profesor Mikail Abdullayev tərəfindən aparılmışdır. Beləliklə, Respublikamızda tarixən Qarabağ, Qaradolaq, Balbas, Bozaq, Ləzgi qoyunlarının da eksteriyerinin
özünə məxsusluğu nəzərə alınmalıdır. Çünki onların hər birinin eksteriyeri başqalarından kəskin fərqlənirlər. Eksteriyer ölçülərlə qiymətləndirmə. İkinci üsulumuz isə eksteriyer ölçülərlə qiymətləndirilmədir. Belə ki, biz burada qiymətləndirərkən ölçü ağacı, ölçü lenti və ölçü pərqarından istifadə edirik. Və belə ki, zootexnikada əsasən 70-ə yaxın bədən ölçüsü götürülür və bunlardan da qara malda, camışda 15, atda, qoyunda isə ona qədər bədən ölçüsü götürülür. Belə ki, birinci, heyvanı ölçmək üçün heyvan düz səthi olan yerdə durmalıdır. Heyvan elə dayanmalıdır ki, arxa ətraflar, ön ətrafları arxadan, sağ ətraflar isə sol ətrafları yandan baxanda örtməməlidir. Birinci, biz burada heyvanın cidov hündürlüyünü ölçürük və cidov hündürlüyü heyvanın ən dik nöqtəsindən yerə qədər şaqlı olan məsafə götürülür. Bu, heyvanın boyunu xarakterizə edir. İkinci, sağrı hündürlüyünə gəldikdə isə sağrı sümüyünün ən dik nöqtəsindən yerə qədər şaqlı olan məsafə götürülür. Bu ölçü sağrının cidova görə dikliyini xarakterizə edir. Üçüncü, başın uzunluğunu götürür. Bu, peysər darağının ortasından burun aynasına qədər olan məsafə götürülür və pərqarla ölçülür. Cidov uzunluğuna gəldikdə isə kürək çiyin birləşməsindən, bir çıxıntısından, oturaq çıxıntısının arxa nöqtəsinə qədər olan məsafə götürülür. Bu ölçü heyvanın gövdə uzunluğunun inkişafını xarakterizə edir. Arxanın çək uzunluğuna gəldikdə isə burada ombanın ön çıxıntısından ötrək çıxıntısının gerisinə dək ölçülür. Bu ölçü heyvanlarda uzunluğa inkişafı xarakterizə edir. Döşün eninə gəldikdə isə burada kürəyin arxa bucağının gerisindən şaqlı vəziyyətdə ölçülür. Bu ölçü heyvanın döş inkişafını xarakterizə edir və ağacla ölçülür. Ombalar arası enə gəldikdə isə hər iki ombanın xarici çıxıntısının arası ölçülür. Bu ölçü arxanın eninə inkişafını xarakterizə edir, ağacla və ya pərqarla ölçülür. Alnın böyük eninə gəldikdə isə göz qövslərinin ən uzaq nöqtəsində ölçülür, pərqarla ölçülür. Beləliklə, burada gəlirik ki, döş qucumuna gəlirik. Döş qucumu və ya döşün dolaması, döşün kürək arxasından, arasından dolaması heyvanın döşünün çevrəsi boyu aşırılaraq ölçülür və bu ölçü heyvanın döşünün inkişafını, sağlamlıq vəziyyətini göstərir və ölçü lenti ilə ölçülür. İncik qucumuna gəldikdə isə incik qucumu, incik sümüyünün ən nazik nahiyəsində ölçülür. Hər iki ayaq ölçülməlidir. Bu ölçü heyvanın sümüklərinin inkişafını xarakterizə edir. Belə ki, xarakterizə edir. Döşün dərinliyinə gəldikdə isə kürəyin arxa bucağının gerisindən, cidovdan, döş sümüyünə dək şaqlı vəziyyətdə ölçülür. Bu ölçü heyvanın döş qəfəsinin inkişafını göstərir və xətt kürək sümüyünün arxasından keçir, ağacla ölçülür. Alnın uzunluğuna gəldikdə isə burada peysər darağının ortasından, göz yuvalarının ortasından, peysər darağının ortasından göz yuvalarının daxili bucaqlarını birləşdirən xəttə kimi olan məsafə götürülür və sonra isə burun aynasına qədər olan məsafə ölçülür. Belə ki, bədən quruluşu indeksi, belə ki, somatometranı qiymətləndirdikdə burada bədən indekslərdə böyük rolu vardır. İndeks nədir? İndeks heyvanın bədəninin bir ölçüsünün digər ölçüyə faizlə olan nisbətinə deyilir və gövdə quruluşu indekslərini öyrənmək üçün təsadüfi ölçülər deyil, bir-birinə anatomik və fizioloji baxımdan əlaqədar olaraq eksterior ölçüləri götürülür. Zootexniyada geniş yayılmış gövdə quruluşu indeksləri aşağıdakılardır. Birinci, uzun ayaqlılıq indeksi. İndeksi. Belə ki, bu göstərilən indekslərdən ən əsası bunlardır. Uzun ayaqlılıq, gövdə indeksi, döş qucumu, dolğunluq, sümüklük və kütləlik indeksi. Uzun ayaqlılıq indeksi bərabərdir. Cidov
hündürlüyü, döşün dərinliyi. Vuraq yüzə, bölürük çıdov hündürlüyünə. Uzun ayaqlı kıl indeksi heyvanlarda embriyonalizm və infantilizm mövcudluğunu göstərir. Belə ki, bu südlük heyvanlarda ətik heyvanlara nisbətən çoxdur. Yaş artdıqca bu indekslər dəyişir. Buradan belə bir sual ortaya çıxar bilər. Yəni, embriyonalizm və infantilizm nədir? Embriyonalizm ana bətnində olan inkişafdan qalma, infantilizm isə doğumdan sonra inkişafdan qalma. İkinci, gövdə uzunluğu. Gövdənin çap uzunu. Bölürük cidov hündürlüyünə. Vururuq yüzə. Gövdə uzunluğu da ətlik malda, südlük mala nisbətən çox olur. Üçüncü, döş indeksi. Bərabərdir. Döşün eni. Bölürük döşün dərinlə. Vururuq yüzə. Dördüncü dolğunluq indeksi. İndeksi. Burada döş. Hücumu, bunu bölürük gövdənin çap uzuna, uzunu vururuq yüzə. Döş indeksi və dolğunluq indeksi ətlik mallarda daha çoxdur, yəni südlük mallarda azdır. Beşinci sümüklük indeksi. Sümüklük indeksi, burada da incik bucumu, incik bucumunu bölürük cidov hündürlüyünə, vururuq yüzə. Sümüklük indeksi də bu əsasən heyvanlarda skeletin inkişafını xarakterizə edir. Altıncı kütləlik indeksi. İndeksi bərabərdir. Döş qucumu. Bunu bölürük cidov hündürlüyünə. Vururuq yüzə. Biz bunları məsələ şəklində həll eləsək, buradan götürərik. Uzun ayaqlıq indeksi götürək. Uzun ayaqlıq 128, döşün dərinini götürsək, dərini 62, döşün eni 43, döş qucumu 190, gövdənin çap uzunu, çap uzunu 157, incik bucumu isə 19 santimetrdir. Biz bu rəqəmləri məsələ şəklində həll etsək, onda uzun ayaqlıq indeksi bərabərdir. Bu indeksi bərabərdir. Düstur əsasında yerinə qoysaq, görürük ki, 128-dən 62-ni çıxır, böləcəyik 128-ə, vuracaq 100-ə. Burada cavab 51 tam bərabərdir. Burada vuraq 100-ə bərabərdir. 66 vuraq 100, bölünsün 128,
Cavab 51,5 alınacaqdır. İkinciyə gəldikcə isə gövdə uzunluğunda isə biz gövdənin çap uzunu 157-ni bölürük cüdo hündürlüyünə, vururuq 100-ə. Burada isə cavab alınacaq 122,6. Üçüncü döş indeksinə gəldikdə isə döşün enini 43-ü bölürük döşün dərininə 62-ə, vururuq 100-ə. Buradan da bu cavab alınır. Dolğunluq indeksinə gəldikdə isə Look indeksində isə bərabərdir. 190 santimetre bölürük 157-yə, vururuq 100-ə və buradan da 5-ci də gəlir sümüklük indeksi. Cüdo hündürlüyünə 128-ə, vururuq 100-ə və buradan da 6-cı kütləlik indeksinə gəldikdə isə döş qucumu 190-ı kütləlik indeksində döş qucumu 190-ı heç burada yazmır. Bölürük 128-ə, vururuq 100-ə və buradan da 148,4 santimetr alınır. İndi isə biz keçək interyerə. İnteryer nədir? Bizim üçüncü üsulumuz isə somatografiya üsuludur. Somatografiya üsulu, yəni şəkil çəkmək üsuludur. Belə ki, heyvanın şəkili çəkilməlidir. Heyvanın şəkili düz səhvi olan yerdə çəkilməlidir. Boynu düz, ətrafa üstə sərbəst durmalıdırlar və ətraflar bir-birini bağlamamalıdır. Şəkil profildən, yandan, öndən, yerinin arxasından çəkilə bilər. Belə ki, şəkil çəkən zaman vasitənin obyektiv hissəsi heyvanın bədəninin ön hissəsi, orta hissəsinə yönəlməlidir. Beləliklə, keçək interyerə. Son zamanlar zootexnikada interyer təlimi daha geniş yayılmışdır. Belə ki, kənd təsərrüfat heyvanlarının morfoloji, anatomi, histoloji quruluşunun orqanlarda gedən fiziyoloji, biokimiya proseslərinin xüsusiyyətlərinin və onların heyvanın eksteriyeri, məhsuldarlığı, damazlıq keyfiyyəti, konstitusiya ilə əlaqəsinin ümumi məcmununa deyilir. Konstitusiya, interyer təlimin banilərindən biri Rus alimi Liskun olmuşdur. İnteryer frank sözü olub, daxili quruluş mənasında işlədilir. Belə ki, interyerin öyrənilməsində konstitusiyanın mühüm rolu vardır. Belə ki, interyer tədqiqatları eksteriyerə görə qiymətləndirməni tamamlayır və onu zənginləşdirir. İnteryer tədqiqatlarının elə bir ki, köməyi interyerin öyrənilməsi üçün morfoloji, histoloji, biokimiyəvi, rentgenoloji və s. tədqiqatlar aparılır. Bu tədqiqatlar vasitəsilə yelinin morfoloji strukturu, pi, tər vəzləri, süd vəzləri, daxili orqanlar və s. biz inkişafını öyrənə bilirik. Belə ki, Profesor Qəmbər Abdullayevin ilk dəfə müəyyən etmişdi ki, yunun keyfiyyəti və yağ təri onun pH göstəricisindən asılıdır. Belə ki, pH hidrogen ionlarının qatılığı turş reaksiyalı olduqda yunun miqdarı çox və keyfiyyəti az olur. Odur ki, törədici qoçların damazlıq seleksiya işində
pH göstəricisinə görə seçilməsinin çox böyük əhəmiyyəti vardır. Yuxarıda deyildiyi kimi, yerin interyerin əsas öyrənilmə obyektlərindən biri yelindir. Belə ki, yelin riskini müəyyən etmişdir ki, yelində süd vəzlərinin inkişafı üçün xarakterik cəhət vəzli və birləşdirici toxuma arasında olan nisbətdir. Bu nisbət ayrı-ayrı qaramal cinslərində eyni deyildir. Belə ki, birləşdirici toxumanın yelində çox böyük rolu vardır və o vəzli toxuma üçün dayaq rolunu oynayır. Tərkibindən o çox elastik olduğundan zərif vəzli hüceyrələrini qoruyur. Tərkibinin daxilindən qan damarları keçdiyindən qida maddələrini yelinə ötürür. Belə ki, alimlər müəyyən etmişlər ki, müxtəlif məhsuldarlıq istiqamətinə malik olan inəklərinin alveolarının diametrini ölçmüşlər və onlar müəyyən etmişlər ki, boz səhra cinsində alveolarının diametri 54 mikrondur, bu, yəni qarışıq məhsuldar cinsdir. Boz qırmızı səhra cinsində alveolarının diametri 105 mikrondur. Bu, orta məhsuldarlıq istiqamətinə malik olan cinsdir. Yaroslavl cinsində isə alveolların diametri 144 mikrondur və bu, yüksək məhsuldar cinsdir. Verilmiş rəqəmləri müqayisə etdikdə belə məlum olur ki, inəklərdə alveolların diametri ilə inəklərin süd məhsuldarı bir-birlə sıx əlaqədədir. Belə ki, südlük inəklərin yerində vəzli toxuma, birləşdirici toxumaya nisbətən üstünlük təşkil edir və südü az olan inəklərdə isə birləşdirici toxuma, vəzli toxumaya nisbətən üstünlük təşkil edir. Yerində birləşdirici toxumanın inkişafını və fəaliyyətini zəiflədir. Müəyyən olunmuşdur ki, güclü sağım dövründə yelində vəzli toxuma 75-80%, birləşdirici toxuma isə 20-25% təşkil edir. Bu nisbət südlük cinslər üçün normal sayıla bilər. Belə ki, birləşdirici toxumanın az və ya çox hissəsi yağ toxumasına çevrilməsi inəyin cinsindən, yaşından, köklük dərəcəsindən asılıdır. 1 kilogram canlı kütləyə düşən yelin hissəsinin sahəsinin miqdarı artdıqca inəyin süd məhsuldarlığı da artır. Belə ki, biz burada yelinin birləşdirici toxuması hesabına əmələ gələn yağ toxumaları, vəzli toxuma ilə birlikdə süd vəzinin fəaliyyətinə böyük rol oynayır və heyvanın cinsindən, yaşından, köklük dərəcəsindən asılıdır. Biz burada düyələrin müxtəlif dövrlərində yelinin inkişaf sxemini görürük və burada görürük ki, birincidə cinsiyyət yetişkənliyi dövründə axacağın, yəni kanalların böyüməsini görürük. İkincidə isə axacağın və alveolların boğazlığın ilk dövründə inkişafını görürük. Üçüncü isə doğum qabağı süd vəzinin tam formalaşmasını görürük. Belə ki, inəklərdə tam formalaşmış yelinin müxtəlif yaşlarda inkişafını görürük. Biz burada 2 yaşında olan inəyin yelini, burada 5 yaşında olan inəyin yelinidir, 7,5 yaşında olan inəyin yelini və 8,5 yaşında olan inəyin yelini görürük. Biz qeyd etdik ki, interyerin öyrənilməsinə bir sıra elə bir ki, amillər də təsir göstərir və bunlar da amillər təsir göstərir. Belə ki, interyerin əsas öyrənilmə obyektlərindən biri də qandır. Qanın miqdarı müxtəlif növ heyvanlarda eyni olmadıqda, onların canlı kütləsi atlarda 9,8%, inəklərdə 8%-ni, camışlarda 8,1%-ni, qoyunlarda 8,1%-ni, donuzlarda 4,6%-ni, dovşanlarda isə 5,45%-ni, quşlarda 8,5%-ni təşkil edir. Qanın ümumi miqdarı dedikdə, qan dövranına daxil olan və qan deposunda olan qanların məcmusu başa düşülür. Belə ki, qan doğuran orqanlarda, yəni qaraciyərdə, dalaqda, sümüklərdə ehtiyatda olan qan ümumi qanın 50%-ni təşkil edir. Diqqətinizə görə sağ olun.